Dövlət müharibəsindən sonra regional əməkdaşlıq üçün çox gözəl imkanlar yaranmışdır. Müharibədən sonra İran-Azərbaycan əlaqələri bu istiqamətdə daha da geniş vüsət almışdır. Regional əməkdaşlığın yaradılması üçün hazırda çox ümid verici 3+3 əməkdaşlıq platforması yaradılmışdır. Artıq 1-ci görüş keçirildi. Əminəm ki, bu görüşlər Müntəzəm olaraq keçiriləcək və region ölkələrinin maraqlarını təmin edəcək. Eyni zamanda əminəm ki, yaxın gələcəkdə İran şirkətləri azad edilmiş torpaqlarda fəal işə başlayacaqlar. İqtisadiyyat Nazirliyinə müvafiq göstərişlər verildi. İran tərəfi ilə ilkin danışıqlar aparıldı və indi konkret nəticələr gözləyirik. Bu sözləri Azərbaycan prezidenti İlham Əliyev yanvarın 25-də İran İslam Respublikasının Yol və Şəhərsalma Naziri Azərbaycan-İran hökumətlər arası birgə iqtisadi əməkdaşlıq komissiyasının həmsədri Rüstəm Qasiminin başçılıq etdiyi nümayəndə heyətini video formatda qəbul edən zaman deyib.